Kanadada sutka ərzində yeni koronavirus yolxunlarının sayı kəskin şəkildə 1646 nəfərdən 1959 nəfərə yüksəlib. Digər 833 nəfər isə xəstələnməkdə şübhəli bilinir. Qalanius.com saytı xəbər verir ki, bu barədə Kanada Səhiyyə Nazirliyi bildirib. Kanada'nın 13 bölgəsindən 12-sində yolxum halları aşkarlanıb. Ən çox yolxum halları Britaniya Kolumbiyası və Ontario'da qeyd olunub. Orada yolxumuş insanların sayı müvafiq olaraq 617 və 588 nəfər təşkil edir. Bundan əlavə Kanada'nın üç əhəllətinin yeyə 192 sakinə nə koronavirusa yoluxma ilkin diaqnozu qoyulub. Bu məlumatlar Kanada Milli Laboratoriyası tərəfindən təsdiqlənərsə, ölkədə bu halların sayı 2.7 min nəfər keçəcəkdir.